1988-ci ilin bu günündə doğulub Əli Rzayev. Dünyaya gəlişi ilə ata-anasının, 5 bacısının ömrünü bahara çevirdi. O, 1996-2007-ci illərdə doğulduğu kənddə, Gədəbəy rayonu Düzrəsullu kəndində orta təhsil alıb. 2007-ci ildə ilk arzusu çiçək açdı. Əli hərbi xidmətə yollandı. Lakin hərbi olan sevgisi onu tərxis olunduqdan sonra yenidən ordu sıralarına qayıtmağa vadar etdi. Əli Rzayev müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi vətənə xidmətini davam etdirdi. 2016-cı ildə mota atıcı manqa komandiri, qumbara atan manqa komandiri adını qazandı. Bu yüksək peşəyə sahib olan Əli ən böyük amal uğrunda, vətən uğrunda döyüşlərə qatıldı. 27 sentyabr 2020-ci ildə Murovdağ yüksəkliyi istiqamətində gedən döyüşlərdə geri çəkilməyib, yaralı halda döyüşə davam edib. Vətənini seçdi, vətən uğrunda da getdi. İndi yoldaşlarının sağ qalanı deyir, deyir bir nəfəsə 54 yaralı, kimi deyir 54, kimi deyir 56 yaralı çıxartdı. Ancaq özünün hoyuna çatan olmur. Axırıncı zəngi sentyabrın 29-u axşam zəng gəldi. Saat 10-da. Zəngi gəldi, səsi lap yavaş eşidilirdi. Mən də xəstə idim, deyin, yaxşı eşidəmirdim səsini. Getdik iş yerinə dəfələrlə getdik. Sonra dedilər, şəhid olublar, neytraldadılar, götürmək olmur. Əli Rzayev Tovuz hadisələrindən sonra heç bir yerdə qərar tutmur, Ali Başkomandanın döyüş əmrini gözləyirdi. Polat Həşimovun döyüşündən, şəhidliyindən sonra bizim uşaq heç dincəlmirdi. Valla dincəlmirdi. Şəxsən mən özüm onun sifətinə baxanda sifətindən anlayırdım. Gələ döyüşə getməliyik, qanı yerdə qoymamalıyıq. Polat Həşimovun qanını yerdə qoymamalıyıq. Yəni elədilər də, devlətimiz var olsun. 2020-ci il oktyabrın 1-də Murovun sinəsinə tuşlanan düşmən atəşinə özlərini sipər edən oğullardan biri də Əli idi. Elə həmin gün Əli Rzayev qəhrəmanlıq tarixi zirvəsinə, şəhidlik zirvəsinə yüksəldi. O mənim igidimdir. Qəhrəmanımdır. O tək mənim yox, bütün Azərbaycanın qardaşıdır. Azərbaycanın şəhididir. Fəxr edirəm. Onun aldığı adı da qurbanım. Onun yatdığı torpağa da qurbanım. Ömrü silinməz xatirələrdən. Mən gecədə gündüzdə. Qardaş, yuxularda da qardaş. Ancaq onun fəxr edirəm ki, mənim elə qardaşım. Yenə də var, mən qardaşımı gözləyirəm. Şəhadətindən 79 gün sonra, dekabr ayının 18-də böyüdüyü kənddə dəfn edildi. Bugün Əli Rzayevin ad günüdür. Ailəsinin, elinin başını uca edən vətən oğlu ilə bütün Azərbaycan fəxr edir. Məkanın cənnət, ruhun şad olsun.